Hanım var, maşa kimi kullanmağa razı olmayın. Xahiş edirəm. Yəni hüquqlarınızı niyə imkan versin? Kimsə sizi maşa kimi kullansın? Şuşalı, Lənkəranlı, Göyçaylı, bizə səs vermirlər. Sizə də yardım deyiblər gəlir. Yox, çəkib vereceğim. Lan hamısını ABŞ Dövlət Departamentine göndereceğim. Ben bu çeşitlerim hamısını. Neçə nəfər qaytardıq ha? 10 nəfər. 10 nəfər karuseli qaytardıq. Çəkirəm bunların hamısını. Karuseli qaytardıq. Salam salam, nəsəsiz? Karuseli görürsünüz da, bak kullanılır camadır, maşa kimi kullanılır.